Salam, hər vaxtınız xeyir olsun. Rasional ifadələ mövzusunun testlərini izah edəcəm bu videomda. İlk sualımız. 8 pil üstü 4 bölünsün, 4 üstü 6 vurulsun, 2 üstü 3 bərabərdir. Bu ifadənin qiymətini tapın. 8'i 2 üstü 3 yazacağım, bunun üstünde 4 bölünsün, 4'ü 2 üstü 2 yazıram, onun üstünde 6 vurulsun, 2 üstü 3 beraberdir. Eğer kuvvetin kuvvetini taparıqsa, yani arada mütəzə varsa, üstler birbirine vurulur. 2 üstü 12, 3'ü 4'e vurdum, bölünsün, 2 üstü 2'ni 6'ya vurdum, 12 vurulsun, 2 üstü 3 beraberdir. Əgər əsaslar eynidirsə, arada bölmə varsa, üstlər çıxılır. 12 çıxılsın, 12. Vurma varsa, üstlər toplanır. Üstə gəl, 3 bərabərdir. 12-dən 12 çıxdıqda 0, 2-nin üstü 3, bizə verəcək 8. Yəni, 2-ni 3 dəfə öz-üzünə vurmaq deməkdir. 3, onu da yazım. 2, vur 2, vur 2 deməkdir ki, üstü 3. O da verir ki, dəfə 2, 4, 4, 2, 8. İkinci sual. Mənfi A üstü 8 vurulsun, mənfi A'nın üstünde 9 vurulsun, mənfi A üstü mənfi 12 bərabərdir. Baxın, əvvəlcə bilməliyik ki, mənfinin üstündə çüt ədəd müsbət verir A üstü 8. Daha sonra bu mənfini qarşıya atıram, çünki üstündə çüt yoxdur, mənfi olaraq qalacaq. Vururam A üstü 9'a. Vurulsun. Burada üstü mənfi 12, mənfi A'nın üstünde müsbət 12 deməkdir. Çünki əgər üstü mənfi varsa, kəsir şəklində yazılır və mənfi yox olur. Biz dedik ki, mənfinin üstü cüt müsbət verir. Yəni, bu mənfi gedəcək. Verəcək müsbət A üstü 12 bərabərdir. Bu qarşıdakı mənfini yazıram. Əsaslar eynidir, arada vurma var, üstlər toplanır, 9 üstə gəl 8 və bunlarla arasında baxın, bölmə var. Bunun üst çıxılır, çıxılsın 12. Bərabərdir mənfi A üstü 9 üstə gəl 8, 17 çıxılsın 12, 5 yəni C variantı. Növbəti sual. 8 üstü mənfi 5. Baxın, 8'i yazacağım 2 üstü 3. Onun üstünde mənfi 5 vurulsun. 27'ni 3 üstü 3. Bunun üstünde mənfi 2 vurulsun. 4'ü 2 üstü 2. Bunun üstünde 2. Bu şekilde yazdım. Bölünsün. 9'u 3 üstü 2. Bunun üstünde mənfi 3. 16'ını 2 üstü 4. Bunun üstünde mənfi 3. Bərabərdir. Arada mötəzə varsa dedi üstlər bir-birinə vurulur. 3-ü mənfi 5-ə vurduqda mənfi 15, 3-ü mənfi 2-yə vurduqda mənfi 6, 2-ni 2-yə vurduqda 4. Bölünsün 3 üstü 2-ni mənfi 3-ə vurduqda mənfi 6, 2-ni 4, 4-ü mənfi 3-ə vurduqda mənfi 12. Baxın 3 üstü mənfi 6, 3 üstü mənfi 6. Bunlar ixtisar gedir. Bərabərdir. Sürətdə 2 üstündə, baxın 2 üstü mənfi 15 ilə 2 üstü 4 arasında vurma var. Ona görə də mənfi 15 üstə gəl 4 yazıram. Bunlarla mənfi 12-nin arasında isə kəsir xəttdə, yəni bölmə var. Ona görə çıxıram mənfi 12-ni. Bu ifadənin bərabərdir. 2 üstündə mənfi 15 üstə gəl 4, mənfi 11 verir. 2 mənfi qarşı-qarşıya gəldikdə toplamaya çevrilir. Bərabərdir. Mənfi 11 üstə gəl 12, 2 üstü 1 verir. O da verir bizə 2. Yəni D variantı. 4-cü sual. 12-ni baxın. 3 vurulsun, 2 üstü 2 yazıram. Yəni 2 üstü 2, 4 deməkdir. 4-ü də 3-ə vurduqda 12 verir. Sadəcə parçalayıb aşağıda məxrəcdəki əsaslara gətirmək üçün 3 vurulsun, 2 üstü 2 yazdım. Bunun üstündə M plus 1 bölünsün. 3 üstü M plus 1 vurulsun. 2 üstü M plus 1. Bunlar qalır yerində. Bərabərdir. İndi, əgər hasilin üstü varsa, bunları tək-tək, baxın, bunun üstündə bir de vurub. Demişdik ki, arada mötərzə varsa, üstlər vurulur bir-birinə. Vurub yazıram. Biri vururam M plus 1-ə. 3 üstü M plus 1 vurulsun. 2 üstü 2-ni vururam M plus 1-ə. 2 M plus 2. 3 üstü n plus 1 vurulsun, 2 üstü n plus 1 və yaxud bunu 2 vurulsun, n plus 1 mötərizə şəklində yazın, aşağı ilə eyni olsun. Bunlar ixtisar gedir.
Yuxarıda 2 üstü 2 n plus 1'den 2 dənədir. Aşağıda 1 dənədir. Demek arada bölme var. Üstler çıxılır. 2n plus 2'den çıxıram aşağını. N minus 1'i. Aslında plus 1'de ama çıxma olanda karşıda içine təsir edilir. Ona göre minus 1'e çevrilir. 2n'den n çıxdıqda kalır. 2 üstü n. 2'den 1 çıxdıqda müsbət 1. 2 üstü n plus 1. Yəni C variantı. Növbəti sual. 5-ci sual. Aşağıdakilerden hansı bir hədlidir? Bir hədli o deməkdir ki, üst natural ədəd olmalıdır. Mütləq baxın, A üstü mənfi 1 natural deyil, mənfi 3 natural deyil, mənfi 5 natural deyil, mənfi 4 natural deyil, M kvadratı N. Hər ikisinin üstü müsbət natural ədəddir C variantı. 6-cı sual bir hədli deyil. Baxın, A variantı bir hədlidir, B bir hədlidir, C bir hədlidir, Y bir hədlidir. D-də isə bir hədlilərin cəbri cəmidir. Buna çox hədli deyirlər. D variantı çox hədlidir. Yəni bir hədli olmayan D-dir. 7-ci sual. Burada sadələşdirmə aparacaq. 2-də 3-ün kvadratı verir. 4-də 9. Əgər hansısa bir ifadənin üstündə qüvvət varsa, hər biri mötərizədindəki hər biri qüvvətə yüksəlinir. A üstü 1, 2'ye vurduqda A üstü 2, B üstü 2 vurulsun. 2 üstü 2, 4. Yine her biri 2 kuvvetine yükselir. A üstü 2'nin kvadratı A üstü 4, B üstü 3'ün üstü 2, 3 defa 2'nin 6, B üstü 6. Beraber. 4'ler ixtisar gedir. Əmsal qalır 9. Əsası A olanların üstü toplanır. 2 üstü 2'ye 4, 6. Əsası B olanların üstü 1 toplanır. 2 üstü 2'ye 6, 8. Bu da verəcək A variantı. 8-ci sual. Bir hədlisinin dərəcəsini tapın. Baxın, dərəcə hərflərin üstünün cəminə deyirlər. Hərflərin üstü bizdə 6 və 4-dür. 4-dür. Məçhulların üstünün cəminə. 6-ın üstünə 4 gəlirik. 10 D variantı. 9-cu sual. Burada dövr var. Dövrdə sadələşdirmə aparmalıyıq. Ana sualı köçürüm. Mənfi 1 tam dövrdə 3 bunu sadələşdirim. Bu nəyə bərabərdir? Demişdik ki, dövrü çevirən zaman məxrəcə dövrdəki rəqəmlərin sayı qədər 9. Dövrdə bir rəqəmimiz var. O da 3. Ona görə 1 dənə 9. Dövrün sürəti isə dövrün 2 yazılır. Bunlar ixtisar gedir. Qalır 3-də 1. Yəni, mənfi 1 tam 3-də 1. Bu da bərabərdir. Mənfi 1 dəfə 3-ün 3-ünə 1 gələndə 4. 3-də 4. Mənfi 3-də 4. İndi bu ifadənin yerinə yazıram. Mənfi 3-də 4. A'nın kubu B'nin kvadratının kvadratı. Kvadratı ondan sonra vurulsun. 1 tam onda 5'i 2'de 3 yazıram. A, B'nin kvadratının kubu. Bərabərdir. İndi tək-tək qüvvətə yüksəldəcəm. Mənfi 3'de 4'ün kvadratı müsbət 9'da 16. A üstü 2'ye vurduqda 6. B üstü 2'ni 2'ye vurduqda 4. Bu da verəcək 2'nin kubu 8. 3'ün kubu 27. A'nın kubu B üstü 6. Bərabərdir. 1'i 3'e vurdum 3. 2'ni 3'e vurdum 6. Bərabər. İxtisar gedir 9 və 27 burada qalır. 3, 8 və 16 burada qalır 2. 2-ni 3-ə vurduqda 6. A üstü 9, B üstü 10. Bizdən nə istənilir? Qüvvəti ilə əmsalının cəmi. Aha. Baxın, qüvvəti 9-də gəldi 10, 19-dur. Əmsalı 6-dır. 25, yəni C variantı. 10-cu sual, hansının dərəcəsi ən böyükdür? Dərəcə dedik ki, hərflərin üstünün cəminə deyilir, məçhulların üstünün. Baxın, A variantında 3 üstə gəl 4, 7, B-də 2 üstə gəl 4, 6, B-də 6, Y-də 4 üstə gəl 5, 9, C-də 4 üstə gəl 4, 8, ən böyük 9, Y variantıdır. 11-ci sual, hansının bir hədlini kvadrat şəklində göstərmək olar? Bu deməkdir ki, hansının... Əmsallarda hansını iki dəfə öz-özünə vurmaq olar?
Buranda bir mesela 6'nın kvadratı 36 verir. 18 seçeneğin kvadratı değil. 25 5'in kvadratı. 225 15'in kvadratı. 4 ise 2'nin kvadratı. Yani burada emsallardan uygun gelmeyen 18 diye varyant açılır. Sonra hərflərin üstünə baxacaq. Hər biri kvadratı şəklində göstərmək üçün hər biri 2-yə bölünməlidir hərflərin üstü. 3 2-yə bölünmür, 9 2-yə bölünmür, 5 2-yə bölünmür, 5 2-yə bölünmür. Demək 2 2-yə bölünür, 8 2-yə bölünür. Baxın, B variantını 5 A üstü A, B üstü 4-ün kvadratı şəklində yaza bilərəm. 12-ci sual. Çoxhədlisini standart şəkilə gətirin. Standart şəkilə gətirmə yəni sadələşdirdir. Çoxhədlinin çoxhədliyə vurulmasıdır. Çoxhədlinin çoxhədliyə necə vururuq? X-i bir dəfə vuracağım 6x, 6x-in kvadratı. X-i bir dəfə vuracağım mənfi 7-yə, mənfi 7x. 2-ni vuracağım 6x-a, 12x. 2-ni vuracağım mənfi 7-yə, mənfi 14. Bu da bərabərdir. 6x-in kvadratı, bunların hər ikisinin yanında x var, hesablana bilər. Müsbət 5x verir, çıxılsın 14. X-in əmsalı 5C variantı. Növbəti sual. 13-cü sual. Baxın, 13-cü sualda px, qx'a bərabərdir deyir. Bu deməkdir ki, burada qx'ın kvadratın əmsalı, burada qx kvadratın əmsalına bərabər olmalıdır. Burada qx kvadratın əmsalı 3-dür, burada isə a'dır. Demək ki, a bərabərdir 3. Sonra burada x'ın əmsalı b, burada x'ın əmsalı mənfi 2. Demək ki, b bərabərdir mənfi 2. C sabitimiz burada C'dir, burada isə 5'dir. Demək C bərabərdir 5'dir. Bunların cəmi 3 üstə gəl 5 çıxır ki 6. Yəni Y variantı. Növbəti sual. Çoxhədlisinin əmsalları cəmi. Əmsal hərflərin qarşısında duran rəqəmə deyirlər, sabitə deyirlər. Rəqəmə hansısa. 3 plus 4 çıx 5 çıx 6 üstə gəl 7 üstə gəl 8. Bunlar istənilir bizdən. 7 çıx 5 2 2 çıx 6 mənfi 4 üstə gəl 7 3 üstə gəl 8 11. B variantı. Daha sonra çoxhədlisinin dərəcəsini tapın. Dərəcə hərflərin üstündəki ən böyük ədədə deyilir. Baxın, burada 9, burada 7, burada 5-dir. Ən böyüyümüz 9-dur deyə, yəni ən böyük bir hədlimizin dərəcəsi 9-dur deyə, dərəcəsi 9 olur. Y variantı. 16-cı sual. Standart şəklə gətirin və qüvvətini tapın. Yenə standart şəklə gətirmə, sadələşdirmə deyə, yəni vurub açırıq. 3a kvadratı b üstə gəl 4a üstü 4 b çıxılsın 3a. Bu ifadəni vururuq 2a b bərabərdir. 3a kvadratı b-ni 2a b-yə vuran zaman 3-ü 2-yə vururuq 6. A kvadratını a-yə vururuq onun üstü 1 düzlər toplanır a-nın kubu. B-ni b-yə vurduqda b-nin kvadratı. Üstə gəl 4-ü 2-yə vurduqda 8. A üstü 4-ü a üstü 1-yə vurduqda a üstü 5. B üstü 1-i b üstü 1-yə vurduqda b-nin kvadratı çıxılsın. 3-ü 2-yə vurduqda 6. A-nı a-yə vuranda a kvadratı və b bərabərdir. Bərabər yoxdur. Nəyə görə? Çünki hər birinin üstü fərqlidir. Burada artıq hesablama apara bilmərik. Misal, burada bitdi. Bizdən istəyir qüvvəti. Qüvvət dedik, ən böyük hərflərin üstünün ən böyük olanı seçəcək bir hədlilərdən. Burada 5-dir bu bir hədlin qüvvəti. Burada 5 üstə gəl 2, 7-dir. Burada isə 2 üstə gəl 1, 3-dür. Ən böyüyü 7. Deyəm, yəni. Çoxhədlisinin dərəcəsinin sərbəst həddinə nisbətini tapın. Dərəcəsinin. Baxın, dərəcə deyəndə dedik, bir hədlilərdən ən böyük seçilir. Bunu açan zaman ən böyüyü x-in kubu olacaq. Yəni, ən böyük hərfin üstü x kubu olacaq. Digərlərində kvadrat falan olur, az olur. Burada isə ən böyük x üstü 5-dir. Ən böyük üstü dərəcəli bir hədli x üstü 5-dir. Buranda bir-birinə edir x üstü 8. Yəni dərəcəmiz 8 olacaq. 8-i tapdıq. Sərbəst hədd isə burada sondakı rəqəmə deyirlər. Yəni yanında hərf olmayan rəqəmə, məcrur olmayan rəqəmə deyirlər sərbəst hədd. 1-in kubu 1 verir. Vurulsun sondakı 2. Yəni hərfsiz. O da verir 2. Bunların bir-birinə nisbəti 8 bölü 2 soruşulur. O da verir 4. Yəni D variantı.
18. sual. Sen 90 sualdan ibarətdir. Çalışacağım bir videoda yarısını da, yəni 45-ini izah edim. Baxın, ifadəsində eynilik olarsa, eynilik o deməkdir ki, burada dayanan ifadə digər tərəfdə sağda dayanan cəmlə solda dayanan cəm bir-birinə bərabər olsun. Yəni bu tərəfdə 6x-in kvadratı yaranıbsa, bu tərəfdə də yaranmalıdır. 3x-in kvadratı var. A-nın yerində 3x-in kvadratı da olmalı ki, toplayanda 6x-in kvadratını versin. Sonra 2xy bu tərəfdə varsa, demək burada da var imiş ki, eynilik, bərabərlik alınıb. Yəni bu ifadə A-nın yerində budur, üstə gəlir 3x-in kvadratı, digər tərəfdə isə budur. Bizdən soruşulur A, yəni 3x-in kvadratı üstə gəlir 2xy. A var yəni. Bunu belə də tapa bilərsiniz. Burada dayanan ifadədən, yəni cəmdən biri, toplananlardan biri soruşulur. Cəmdən çıxarsınız məlum toplananı, birbaşa cavab alarsınız. 19-cu sual. Fərqini tapın. Bu müxtəsər vurma düsturudur. Vuruqlara ayırma yolu ilə yazırıq. Sonra x üstə gəl y-in qiyməti 6. X çıxısın y-in qiyməti 4-dür. 4 dəfə də 6-nı 24. Yəni D variantı. 20-ci sual. Baxın, 20-ci sualda müxtəsər vurma düsturudur. A üstə gəl b-nin kvadratının açılışı verilib burada. Bu ifadə. İndi bunu necə eləyirəm? A-nın qiyməti 4,9, B-nin qiyməti 3,1 gətirdim, qoydum yerinə. Misalda verilən qiymətlər. Bunları toplayanda 8, 8-in kvadratı 64, yəni D variantı. 22-ci sual. 22-ci sualda baxın, x çıxılsın y-in kvadratı üstə gəl. Demək necə eləyirəm? X çıxılsın y-in kvadratı müxtəsər vurma düsturu kimi açıram. Çıxılsın 3x-y üstə gəl y-in kvadratı. Üstə gəl 4x-y yerində. Bərabərdir. Bu ikisinin də yanında x-y var. Birlikdə hesablaya bilərəm. Mənfi 2x-y müsbət 4x-y toplayanda verir. Yəni işarələr fərqli çıxırıq. Cavabımız olur müsbətin cavabı 2x-y üstə gəl y-in kvadratı. Bu isə a üstə gəl b-nin açılışının qiymətidir və müxtəsər kvadratının açılışı. Sadəcə burada a ilə b-nin yerində x durub. Yəni x üstə gəl y-in kvadratının açılışıdır. İndi məndə x verilib 3,5, y verilib 1,5. Bərabər 1,5 üstə 3,5 gəldikdə 5, 5-in kvadratı 25. Variantı. 23-cü sual. 23-cü sualımız müxtəsər vurma düsturudur. A-nın yerində baxın, A üstə gəl B-nin kvadratının açılışını tətbiq edəcək. Bunun açılışı A kvadratı üstə gəl 2A və üstə gəl B kvadratıdır. İndi bizdə A-nın yerində X durub, B-nin yerində 2Y durub. Bu düsturda harada A var yerinə X qoyacağım, harada B var yerinə 2Y qoyacağım. A-nın kvadratı, yəni x-in kvadratı üstə gəl. 2 vurulsun A-nın qiyməti, yəni x, bir də vurulsun B-nin qiyməti, 2Y üstə gəl. B-nin kvadratı, 2Y-in kvadratı. Bu da bərabərdir. Yəni bir başa yaza bilərdim, bunu sadəcə başa düşün deyə qısa-qısa həllini yazıram. X-in kvadratı üstə gəl. 2X-i 2Y-ə vurduqda 4XY üstə gəl. 2Y-in kvadratı, 4Y-in kvadratı. Yəni 4-cü sual. A kvadratı üstə gəl B kvadratı soruşulur. Baxın, A kvadratı üstə gəl B kvadratının əvəzinə A üstə gəl B-nin kvadratı çıxılsın 2AB yazıram. Bu, müxtəsər vurma düsturlarında köməkçi düstur kimi gedirdi. Bu düsturlar bu ifadəni açanda ortada yaranan 2AB-dən bu 2AB-ni çıxdıqda qalır A kvadratı üstə gəl B kvadratı, yəni eyni ifadədir. Və yaxud bu düsturu bilmirsiniz köməkçini, bu verilən ifadədə hər iki tərəfi kvadrata yüksəldin. Oradan tapacaqsınız buyurun. İndi A üstə gəl B-nin qiyməti 8-dir. 8-in kvadratı çıxılsın 2 vurulsun, A B-nin qiyməti isə 6-dır. 64 çıxılsın 12. 52. O da verir D variantı. 25-ci sual.
20 çıxılsın 7. Baxın, A kvadratı çıxılsın B kvadratı formasındadır bunlar. Bunun açılışını tətbiq edəcəm. Açıq B, A üstə gəl B. Yəni, bir dəfə 20 çıxılsın 7, bir dəfə də 20 üstə gəl 7. Bu sürətlə. Məxrəcdə isə bir dəfə 14 çıxılsın 13, bir dəfə də 14 üstə gəl 13. Bərabərdir. 13 vurulsun 27, bölünsün 1 vurulsun 27. Baxın, fərqin qiyməti 13, cəmin qiyməti 27. Burada da çıxdım 1, topladım 27. 27-lər ixtisar getdi, qaldı 13 vurulsun. Bu da verir 13 A variantı. Sonra 26-cı sual. Yuxarı müxtəsər vurma düsturu A çıxılsın B kvadrata kimi açıram. 20 çıx 15, 20 üstə gəl 15. Aşağıda isə açıq B-nin ümumi kvadratının açılışıdır. Baxın, A kvadratı çıxılsın, 2 vurulsun, A vurulsun, B üstə gəl B-nin kvadratı. Yəni, açıq B, A-nın yerində 20 durur, B-nin yerində 15 durur. Bunun kvadratıdır. İndi, baxın, bu ifadə ilə bu ifadənin biri getdi. İkisi də eyni ifadələrdir. 20-nin üstünə 15 gələndə 35, 20-dən 15 çıxanda 5. 35-i isə 5-ə böldükdə 7. Yəni, C variantı. 27-ci sual. X plus Y bərabərdir 5. X-in qarşı çıxılsın X-Y üstə gəl Y kvadratı 14 olarsa. Aha, baxın, X kubu üstə gəl Y kubu bizdən soruşulur. X kubu çıxılsın Y kubu. Bu müxtəsər vurma düsturu kimi açıram. X çıxılsın Y. X-in kvadratı üstə gəl X-Y üstə gəl Y-in kvadratı. Bərabərdir. X üstə gəl Y-i verib. A, bu üstə gəldi. Səhv köçdüm. Demək, bu da çıxmadı onda. X üstə gəl Y-in qiyməti verilib bizdə 5. Bu ifadənin də qiyməti verilib 14. 5, bu da 14. Aralarında vurma var. 5 vurulsun 14, 70. Yəni C variantı. Növbəti sual. 28, X çıxılsın Y 4. X, Y bərabərdir 8 olarsa, yenə bu ifadənin açılışını yazıram. X-in kubu çıxılsın, Y-in kubu bərabərdir. X çıxılsın, Y, X-in kvadratı üstə gəl, X, Y üstə gəl, Y-in kvadratı bərabərdir. Baxın, X çıxılsın, Y-in qiymətini verib 4, burada qoydum yerinə. X, Y-in qiymətini verib 8, burada qoydum yerinə. Bizə lazım olan X-in kvadratı, üstə gəl Y-in kvadratıdır. Bunların yəni qiyməti yoxdur. İndi onu necə tapacağım? X-in kvadratı üstə gəl Y-in kvadratının yerinə 4 vurulsun. X çıxılsın, Y-in kvadratı çıxılsın, 2X, Y yazacağım. Nəyə görə? Bunların açılışında... Bulanıq göstərir. Aha. Bunların açılışında ortada müsbət. Çıxılsın 2x, y olacaq. O da üstə gəl 2x, y. Bunlar gələcək, qalacaq x kvadrat üstə gəl y kvadrat. Yəni, bunların x-in yerinə bu ifadəni bütöv yaza bilərəm. Üstə gəl bu x, y, yəni 8 yerində. Bu x-in yerinə bunları yazdım bütöv. Üstə gəl 8 də yerində. Bərabərdir. 4 vurulsun. X çıxılsın Y-in qiymətini 4 verib mənə. 4-ün kvadratı üstə gəl. 2 vurulsun X, Y-in qiymətini 8 verib. Üstə gəl 8 bərabərdir. 4 vurulsun. 4-ün kvadratı 16. Üstə gəl 16. Üstə gəl 8. 32 üstə gəl 8. 40. 40-ı da 4-ə vuranda 160. Y variantı. 29-cu sual. 29-cu sualda baxın, x, y çıxılsın x, üstə gəl y çıx 1. Demək, birinci ilə ikincini, ikincidən ortaq vuruq götürürüm x-i. Qalır buradan x-i götürəndə y, buradan x-i götürəndə 1. Üstə gəl y çıx 1 də digər ifadədir. Hər ikisində y çıxılsın 1 var, ortaq vuruq kimi götürdüm. Buradan da, buradan da. Burada qaldı x, burada qaldı 1. X plus 1. Yəni, B variantı. 30-cu sual.
x'in kvadratüsü gel 8 x gel 15 çok adresini vurgulara ayırın. Bunun birçok yolu var halletmeyin. Bir yolu ortadaki 8 x'in əvəzine 5 x üstü gel 3 x yazasınız. Birinci ile ikincinin ortak vuruq məsələnə götürərik x. X'i götürdüm x üstü gel 5. Üstü gel ikinci ile üçüncü ile dördüncü ile daha doğrusu yine 3 götürdüm. X üstü gel 5 bərabərdir. Hər ikisində x üstü gel 5 var. Yine ortak vuruq kimi götürürəm. Buradan götürdükdə qalır x. Buradan götürdükdə qalır 3. Bunun başka bir yolu necəydi? Viet teoremində köçlərin hasili 15 cəmi 8 verən ədədlər 3 və 5-dir. Elə birbaşa baxın. Köklərin hasili 15 cəmi 3 verən 8 verənlər D variantı. Və yaxud onu da bilirsiniz. Diskriminant A-nı B-nisini təyin edin. Diskriminantı tapın. Oradan kökləri tapın, vuruqlara ayırma düsturunda yerinə qoyun. Yəni bir çox yolu var, ən sadə yolu yazdı, bayaq yazdığımdır. Burada necə edirik? Yine kökləri hasili 8, cəmi mənfi 6 verən rəqəmlər 4 və 2. Baxın, 2 və 4 B variantı. Bunu açsanız, vuruqlara ayırsanız, yəni alacaqsınız və yaxud x-in kvadratı çıxılsın 2x, çıxılsın 4x, üstə gəl 8, baxın. Ortadakı 6x-i mənfi 2 çıx 4 kimi yazdım. Bu şəkildə vuruqlara ayırıram. Birinci ilə ikincini götürürəm. X-i götürdüm, qaldı x, çıxılsın 2, çıxılsın. Bunlar nəsə 4-ü götürürəm ortaq vuruq kimi. Qalır x, çıxılsın 2. Hər ikisində x çıxılsın 2 var. Yenə götürürəm ortaq vuruq kimi. Buradan götürəndə x, buradan götürəndə çıx 4. Yəni eyni ifadə alınır. B variantı. 32-ci sual. X-in kvadratı çıxılsın 3x, y çıxılsın 10y-in kvadratı. Demək. Bu ortadakı 3x, y-i yenə parçalayacağıq. Elə rəqəmlərə parçalamalıyıq ki, bizə rahat vuruqları ayırmada rahat kömək olsun. Məsələn, 5x-in kvadratı çıxılsın 5x, y, üstə gəl 2x, y kimi parçalayıram bunu. Bu üç, mənfi 3-ü. Mənfi 5 üstə gəl 2 yazıram. Çıxılsın 10y-in kvadratı. Bərabərdir. Birinci ilə ikincini götürəndə demə, hər ikisində x götürürüm, ortaq vurur, qalır x, çıxılsın 5y, üstə gəl. Yenə hər ikisində 2 və y-i götürürəm. Burada qalır x, çıxılsın 5y. Hər ikisində x çıxılsın 5y alındı. Buradan götürəndə qalır x, üstə gəl, buradan götürəndə 2y. Yəni C variantı. 33-cü sual. Kəsrinin qiyməti sıfıra bərabərdir. Baxın, kəsrin məxrəci heç vaxt sıfır ola bilməz. Məxrəci sıfıra bölmə yoxdur. Ona görə də məcbur sürət sıfır olmalıdır ki, sıfır nəyəsə bölə cavabımız sıfır olsun. Yəni, 2x çıxılsın 6-nı sıfıra bərabər edirik. 2x bərabərdir 6, x bərabərdir 6 bölü 2, 3 C variantı. X-in hansı qiymətində kəsrin mənası yoxdur? Dedi, kəsrin o vaxt mənası olmur ki, məxrəci 0 olsun. Məxrəci 0-a çevirən qiymət isə 2-dir. X-a yenə 2 qoyduq da məxrəci 0 edir, yəni C variantı. 35-ci sual. Baxaq. 12 a üstü 4 b üstü 3 bölünsün 3 a b kvadratı ixtisar edəcək 12 və 3 hər ikisi 3-ə bölünür burada 4 qalır a-dan 4-ü burada 1-i burada bu gedir burada a-dan 3-ü qalır b-dən 2-si burada 3-ü burada bunun ikisi də gedir burada 1-i qalır demək 4 a kubu b yəni b variantı 36-cı sual x plus 1 sürətdə qalır. Aşağıdakı x kvadrat çıx 1, x çıx 1, x üstə gəl 1 kimi açıram. Vurulsun. Bu sürətdəki x çıxılsın 1-in ümumi kvadratının açılışıdır.
aşağıda kısırılsın, 1 kalır. Baxın, burada kvadratta bunun 1'i gelir, bunun bütöv hamısı gelir. Çünkü eyni ifadelerde x çıxılsın, 1'in x çıxılsın, 1 gelir. X de gel, 1 de x de gel, 1 gelir. Qaldı bizdə 1. D variantı. Yedinci sual, bu da vuruqlara ayırmadı. Sürəti ayrı, vuruqlara ayıracaq, məxrəci ayrı. Ondan sonra baxaq nə edir. Baxın, x-in kvadratı. Bunu rahat yolu necədir? Diskriminant tapın. Ondan sonra x bir x-ki kökləri tapın, vuruqlara ayırma yazın. Və yaxud ortadakı x-i yazıram, mənfi 5x üstə gəl 3x. Çıxılsın 15. Vuruqları ayıra bilim deyə. Və yaxud, baxın, kökləri hasili 15 və cəmi, mənfi 15 və cəmi 2 verən ədədlər kimi də baxa bilərsiniz. 3 və 5-dən söhbət gedir, işarələrini təyin edəcək. Yəni, müxtəlif yollarla edə bilərsiniz. Aşağıda isə x-in kvadratı çıxılsın 8x-i yazıram. 5x çıxılsın 3x, mənfi 5, mənfi 3 toplayırıq, mənfi 8 verir ona görə. 15'dir bu, bərabərdir. İndi yuxarıda birinci ilə ikincidən ortaq vuruq. X çıxılsın 5 götürürəm. Üstə gəl 3-ü götürdüm. X çıxılsın 5. Aşağıda X-ı X çıxılsın 5. Yəni birinci ilə ikincidən çıxılsın 3-ü götürəndə X çıxılsın 5. Bərabərdir. Bu yol biraz uzun yoldur. Yəni siz çalışın. Çevrilmiş kvadrat tənliyin kökləri hasili, kökləri cəmi teoremindən istifadə edin və yaxud diskriminant tətbiq edin. Yəni bu imtahan zamanı hər uşağın ağına gəlmir ki, bunu necə parçalayım, ortaq vuruq mötərizələrdə eyni alınsın. Hər iki tərəfdə x çıxılsın 5 var sürətdə. Götürdüm ortaq vuruq kimi qalar x üstə gəl 3. Aşağıda yenə hər iki tərəfdə aşağıda yenə hər iki tərəfdə x çıxılsın 5 var. Götürdüm qaldı x çıxılsın 3. İndi x çıxılsın 5-lər ixtisar getdi. Qaldı yuxarıda x üstə gəl 3, aşağıda qaldı x çıxılsın 3. Y variantı. 38-ci sual. X kvadrata çıx 4, x çıxılsın 2, x üstə gəl 2 kimi vuruqları ayırıram. Aşağıda x ortaq vuruq götürürəm, qalır x çıxılsın 2. Bölmə zamanı kəsirlərdən birincisi olduğu kimi qalır, ikinci tərsinə çevrilir. Yəni x kubu qalxır sürətə. Yəni vurmaya çevirən zaman ikinci kəsirin yeri dəyişir. Buna isə x ortaq vuruq götürürəm. Burada qalır x, burada qalır 2. İndi ixtisarlarımıza baxaq. X üstə gəl 2, x üstə gəl 2 getdi. X çıx 2, x çıx 2 getdi. X-ın biri buradan getdi, biri buradan, burada qaldı x-i. Bununla da gedəndə burada qaldı x-ın biri. Yəni cavab oldu x. D variantı. 39-cu sualımız. 4x çıx 3 ifadəsini sadələşdirin. Baxın, məxrəclər eynidir. Bir məxrəcdə yazıram. Sürətlər 4x çıx 3 üstə gəl 7 bərabərdir. Mənfi 3 üstə gəl 7 verir 4. 4x üstə gəl 4 bölünsün x üstə gəl 1. Ortaq vuruq kimi 4-ü götürürəm. Qalır x üstə gəl 1. Aşağıda da x üstə gəl 1. X üstə gəl 1-lər ixtisar gedir. Qalır 4. Yəni D variantı. 40-cı sual. Demək, yenə məxrəclər eynidir, sadəcə yerləri dəyişikdir. O yerləri dəyişmək, dəyişik olmağı bizə harada təsir edəcək. Tutaq ki, x çıxılsın 3-ü ortaq vuruq kimi, məxrəc kimi götürdüm. X çıxılsın 3-ü, x çıxılsın 3-ə böləndə 1, biri 4x çıxılsın 3-ə vuranda 4x çıxılsın 3. X çıxılsın 3-ü, 3 çıxılsın x-a böləndə 1 yox, mənfi 1 qalır, çünki yerləri dəyişikdir. Biri də 9-a vuranda mənfi 9. Bərabərdir. 4x çıxılsın 12 sürətdə, x çıxılsın 3 məxrəzdə. Hər iki tərəfdən 4-ü ortaq vurub kimi götürürük. Qalır x çıxılsın 3, aşağıda da x çıxılsın 3. X çıxılsın 3-lər ixtisar getdi, qaldı 4. D variantı. 41-ci sual. Hələ ki, yəni
Yuxarıda sonlansa orada qalacaq, hələ gedəcəkim. Baxın, məxrəcdə ortaq vuruq kimi x-i götürürəm, qalır x çıxılsın 1. Üstə gəl, 1 bölünsün. Buradakı məxrəcdə də x ortaq vuruq kimi götürürəm, qalır x üstə gəl 1. Bərabərdir. Hər ikisinin məxrəcində x var. Digərlərində isə, məsələn, tutaq ki, bu ifadəni götürsəm. Əkob kimi, digərində isə x də gəl 1 burada yoxdur, onu da götürürəm. İndi bu ifadəni bu ifadəyə böləndə x-lar gedəcək, x çıxılsın, 1-lər gedəcək, qalacaq x də gəl 1, onu da 1-ə vuranda qalır x üstə gəl 1. Üstə gəl, bu ifadəni bu ifadəyə böləndə isə bunlar gedəcək, qalacaq çıxmaz, x çıx 1. Bərabərdir. Müsbət 1, mənfi 1. 1-dən 1 çıxdıqda 0 yuxarıda qalır. 2x bölünsün, x vurulsun, x çıx 1, x üstə gəl 1. İndi x-lar da ixtisar gedir. Yuxarıdakı qalır, aşağıda da bu ifadə. Baxın, bu ifadəni müxtəsər vurma düsturu kimi yığıblar. Cavab olaraq bu şəkildə deyil, bu şəkildə x-in kvadratı çıxılsın 1. Yəni, açıq bir üstə gəl 1 düsturu kimi açılış verilib. Biz də açıq kvadrat çıxılsın 1 kvadrat formasına gətirdik. X-in kvadratı çıxılsın 1. X-x-ə vurdum x kvadratı, 1-i 1-ə vurdum 1.